O zaman Dəccalın fitnəsi böyük olacaq. Yəni Dəccalın fitnəsi, qardaşlar. Yəni siz təsəvvür edin ki, yəni elə bir fitnə olacaq ki, Dəccalın girmədiyi yer qalmayacaq. Təbii ki, mənim inə Məkkədən. Elə fitnə olacaq ki, hədisdə gəlib. Nə var ki, o Mədinəyə girə bilməyəcək? Mədinə şəhərinin kişiləri öz qadınlarını evin dirəklərinə bağlayacaqlar ki, Dəccalın yanına gəlməsinlər. Çünki Dəccala ən çox qoşulan qadınlar olacaq, həmçinin dəstəsində yahudilər olacaq, bir hədisdə də gəlib xavarislər. Xavarislər qiyamətəcən olacaq və son dəstəsində Dəccalma. Yəni, bu fitnə, böyük fitnə olacaq. Və Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, yer üzərinə elə bir Peyğəmbər, Rasul gəlməyib ki, ümmətini Dəccalın fitnəsindən xəbərdar eləməsin. Yəni, elə bir Rasul yer üzərinə gəlməyib ki, cəmaatını xəbərdar eləməsin ki, yəni, belə bir məxluq var və birdən çıxa bilər. Və ən bəsit misal, hər gün namazda oxuduğum istiazə, Allaha sığınma. Dörd şeydən və onlardan da biri Məsih yalancı Dəccalın şərrindən Allaha sığınmaq. Allah subhanahu taala bizə eşidib fayda götürən qullarından etsin. Allah subhanahu taala bilər edən bilmədən gizlində başqa işlədiyimiz günahlarımızı bağışlasın. Subhanakallahumma və bihamdik. Əşhədu an la ilaha illa ent. Əstəğfiruka və ətubu ileyk. Assalamu alaykum və rahmetullah. İhlasla.com saytı tərəfindən təqdim olundu.